qardaşlıq ölkəsidir doğma Azərbaycanım. Sənə yana vətənim, sənə qurbandır canım. Çoxdur sənin uğruna öz canından keçənim. Cavan yaşda can verib bu həyatdan köçənim. Şəhid olubdu onlar, şəhadətə qovuşub. Ruhən həmən igidlər ədalətə qovuşub. Tanıdım bir şəhidi, tanıdım sizlərə mən. Ona məkandı cənnət, ona bayraqdı kəfən. Şəhid vidadı haqda söhbət edim nəhayət. Onu yad eləməsəm, sayılacaq qəbahət. Vidadı ilə xəqani birgə olub adətən. Biri-birinə əziz, biri-birini sevən. Çətin vaxtda bir olmuş bu iki qardaş hər an. Bilənlər bilir necə onlar olub mehriban. Zabit olubdu onlar, mayor olub hər biri. Vətəni qəlbən sevən igidlər komandiri. Vidadi ilə xəqani edib vətənə xidmət. Buna cəsarət gərək, buna gərəkdir qeyrət. Hər kəs bunu bacarmaz, bacarmaz əlbəttə ki. Öncə pədə xidməti aparmaz əlbəttə ki. İl 2020, sentyabrın sonları. Vətən müharibəsi səsləyirdi onları. İki qardaş döyüşə atılıb düşünmədən. İrəli gedib onlar, heç geriyə dönmədən. Ələl xüsus vidadi, vuruşdu, dayanmadı. Düşməni məhv etməyə bir anlıq yubanmadı. Düşməni məhv eləmək olub onun məqsədi. Qarabağa üst tutub, qoruyaraq sərhədi. Ard-arda zəfər çalıb, düşməni ilə vuruşda. Adı düşüb tarixə, onun bu qurtuluşda. Amma acıq xəbəri almış olduq nəhayət. Vidadiyə sonunda qismət oldu şəhadət. Füzuli torpağında tapşırıb öz canını. Ana vətən naminə, axıtdı öz qanını. Təqanı bilən zaman nələr çəkdi ilahi. Ürəyi qan ağladı, kədər çəkdi ilahi. Qardaş öz qardaşını qoyan zaman məzarə, İstədi qucaqlasın qardaşını dibarə. Sarılsın, ayrılmasın, çətindir qardaşlar. Xəzan gəlib ömrünə, solubdu gülün bağı. Baxır övladlarına qıraqdan vidadının, sanki alır ətrini, uzaqdan vidadını. Atasızdı Yasəmən, atasız qalıbdı gül. Qardaşsız xəqaninin ürəyi olubdu kül. Düzü darıxır yaman, darıxmasın neynəsin. Qəmini, kədərini kimə deyib söyləsin. Salyan torpağındadır məzarı vidadının. Qarabağ dərdi olub azarı vidadının. Qarabağı almışıq, ruhən gərək şad ola. Vidadını anırıq, gözümüz dola dola. Nahid, vidadını sən nümunə bil özünə. Nahid, vidadını sən nümunə bil özünə. Adı dəyər verəcək yazdığın hər sözünə. Adı dəyər verəcək yazdığın hər sözünə. Allah rəhmət eləsin.